dəfələrlə yol hərəkəti qaydasını pozan sürücülərə psixoloji yardım edilməlidir. Bəzi Avropa ölkələrində işıqforun qırmızı işığında keçən, sürət həddini dəfələrlə aşan sürücülər yol polisi tərəfindən aşkar edildikdə onlar məcburi psixoloji müayinəyə göndərilir. Yol polisi hesab edir ki, belə sürücülər psixoloji cəhətdən normal deyil. Azərbaycanda belə sürücülərə qarşı sərt tədbirlər görülsə də, onlar psixoloji mərkəzlərə aparılmır. Psixoloq Elnur Rüstəmov deyir ki, həqiqətən də əgər hansısa sürücü dəfələrlə yol hərəkəti qaydasını kobud şəkildə pozursa, bu ciddi narahatlıq doğuran bir məsələdir. İnsan tək özünə təhlükə yaratmır. Bu, eyni zamanda digər insanların həyatı üçün də böyük təhlükə yaradır. Mən düşünürəm ki, bu praktika Azərbaycanda da tətbiq olunsa, bundan qazanan həm sürücülər olar, həm də ki, digər vətəndaşlar olar. Yəni, burada nəzərə almaq lazımdır ki, bunu yaşayan insan bilir ki, nə dərəcədə çətin bir şeydir ki, bir insan avtoqazada həyatını itirir. Psixoloqun sözlərinə görə, sükan arxasında telefonla danışmaq, sərxoş vəziyyətdə avtomobili idarə edərək təhlükəli vəziyyətləri yaratmağın özü insanlarda psixoloji vəziyyətin nə qədər ağır olmasından xəbər verir. Əgər belə sürücülərlə mütəmadi məşğul olunarsa, yəni onlar məcburi psixoloji mərkəzlərə aparılarsa, yol nəqliyyat hadisələrinin sayı da minimuma enər. Var antisosial şəxsiyyət tipi. Bu insan yüksək sürətlə avtomobil idarə edə bilər, sonra təhlükəli manevrlər edə bilər və o qədər olur gün ərzində baş verən yol hərəkət qaydalarına, qəzalara fikir versəz, yəni onların əksəriyyəti yüksək sürətdir, zərərli vərdişlərdir, çünki zərərli vərdişlərin özünün də təyin edilməsi çətindir. Yol hərəkəti üzrə ekspert Azər Allahveranov isə deyir ki, Avropadakı təcrübəni Azərbaycanda da tətbiq etmək olar. Amma bu yalnız ağır inzibati xəta törədən sürücülərə şamil edilməlidir. Mən düşünürəm ki, bu sistem elə bir sistemdir ki, bu dərhal qərar verilə bilməz. Amma düşünürəm ki, bununla bağlı ictimai müzakirələrin aparılmasına ehtiyac var. Xüsusilə də artıq o sürücülər ki, hansı ki, bunlar bu kimi xətalara yol verirlərsə, onlar artıq görürlər ki, ictimai müzakirələr aparılır və səhərsi gün onlar çox ağır fəsadlarla üz-üzə qala bilərlər. Yəni minimum deyə ən yaxşı halda psixoloq yanına göndərilməsi, maksimum ən pis halda tutaq ki, il yarım, 2 illik sürücülük hüququnun məhdudlaşdırılması ilə üz-üzə qala bilərsə, ola bilsin ki, artıq ondan çəkinmiş olsun. İstənilən halda bu təcrübə Avropada qəzaların sayının azalmasına səbəb olubsa, ölkəmiz üçün də uğurlu ola bilər.